Salam, Turan EDTV kanalının abunəçiləri. Kanalımıza abunə olun. Azərbaycanda baş verən hadisələrdə anındaca xəbərdar olun. Buyurun, vətəndaş, şikayətinizi bildirin. Mən Kərimov Adil Umudoğlu. Birinci Qarabağ müharibəsi iştirakçısı. Veteranam. Mənim Azərbaycanın prezidentinə şikayətim. Mən de görüm, ay İlham Əliyev, 4-5 il bundan qabaq mən sənə ərzə verdim. Mənim 2 sot torpağım var orada. Ona görə sənə ərzə verdim. Bunlar mənə vermirdi torpağı. Mən ərzə verdim sənə. Sənin arvadına da ərzə yazdım. Ki, mənə kömək edin. Mənə kömək olmadınız. Mən başa düşmürəm. Siz nəyə qulluq edirsiniz, ay prezident? Sənin 125 tane deputatın var, arasına 10.000 pul verirsən nəyə görə? Onlar havaq bir çıxıb bir millətin qarşısında bir millətin dərdini örgənib. Bunlar özündən ötəri saxlayırsa. Mənim iki sot torpağım deyirəm, bu hökumətin torpağı deyirsə, veriləsi deyil o. Sən veteransan. Ayıb olsun sizə, utanın. Burada bu saat hal-hazırda Qarabağda bütün kasıbların balaları qırılır. Anı sizin balalarınız. İlham Əliyev, sənin oğlun, prezidentin oğlu, deputatların oğlu, nazirlərin oğlu, niyə bir dənəsi, niyə bacıların oğlu, vəbşi dövlətlərin oğlu bir dənəsi o müharibədə iştirak eləmir. Hamısı qara, Allah onları qəni-qəni rəhmət etsin ölənlərə. Vicdansızlar, siz hara baxırsınız? Niyə bizim sözümüzə qulaq asmırsınız? Mən kimə gəlim şikayət eləyim? Ha? Mən kimə şikayət edim? Gəncə bacısı. Niyazi müəllim, mən ona Niyazi demirəm, mən ona Koroğlu deyirəm. Onun 7777 dəlisi var. Dəliləri yığılıb başına. Hələ sən bir dənə krisula verir. Bacının yanına getmək olmaz. Niyə? Nəyə görə? Mən kədərdimi niyə demeyim? Nə deyil, sən dərdin nədir? Mən dərdim 2 sot torpaq donalım. Yox, o hökumətin torpağı deyir. Bunu veterana verilmir. Nəyə görə? Təzə kabirlər düzəldirsən partiya, 25 dənə. Ay, bunların başına dəysin. Onlar nədən ötəridir? Cəmat yığılır, mən sədirəm. Nəyini sədirirsən? Utanmazlar, vicdansızlar. Milləti yalandan yığılırsınız başınıza, mən sədirəm. Mən filan partiyanı sədiriyəm. Ay, utanın qızların yerə girin, ha. Ay, İlham Əliyev, mən sənə deyəm, ay, gör... Qulaqlarına aç bir qulaq aç, eşlik ilə bu kəsib, bu Azəri, Türk xalqıdır, sənlə danışan. Ay, qulağının kənd, pambığını sil turla yenə. Aç yenə qulaq, bu kəsiblərə niyə biraz zulm verirsən? Ay, biz insan deyilikmi? Önümə birinci kəsiblərin balaları gedir. Mənim kimi kəsiblərin balaları gedir. Mənim aləmdə 4 tane Qarabağ iştirakçısı var. 3-ü vətən biri şahiddir. Nətən mən sizə... Nə deyim mən sizə? Mən dərdimi deyə bilmirəm sizə. Kimə deyim? Açdırmayın bizi. Və bir kömək edin də. 2 sot torpaq nədir? 3 sot idi, 1 sot torpaqı yolu elədilər. 2 sot qalıb. Və vicdansızlar. Mənim pulum yox deyib sizə gətirin verməyə. Ay İlham Əliyev. Mənim 50 sot deyil, 2 sot torpaq da Allahın olsun. Gözünü aç bir bax yine millətə. Bu millətin səbəbinə sən o dəmir yumruğunu tutursan. Sən dəmir yumruğunu kim qaldırdı? Mənim kimi kasıbların balaları. Dövlətlərin yox, nazirlərin yox, deputatların yox. Onların balaları qaldırmadı sənin yumruğunu. İndi bu kasıbın başına yumruğu tutursan, vicdansızlar. Baş sonunda bir belə bu kasıblara niyə zulüm verirsin? Bu kasıblar sizə nə eləyir? Utanmazlar, vicdansızlar. Pula satılanlar. Pul deyib göğə çıxırsınız. Gedirəm burada nədir bu icra hakimində hərəsi bir solda oturub, bir nədir halat olsun, toxmaq buran, nəm dəmirçi oğlu, nə biləyim, xaqəli məqəli, bunlar nədir? Yox, biz başçıya heç nə çatdıra bilmərik. Niyə çatdırmırsan? Başçı nədən ötərirdi? Ayıbdır, ay vicdansızlar. Heç olmaz bu kasıbların köməyində durun. Qoyun, biz də donanaqdır, nə? Bir dənə jurnalist sırf, ayınmışlılığımı verdin, nə pensiya qalxır? Sənin gözünə girsin, 11 manat pul qalxır, 11%. Utanmaz,
Gel gelen gelin bu gence mala. Ben mal deyirəm, yok mol demirəm, mal deyirəm. Kimin dora? Aldığım ben pensiyona gel gelim oradan görüm ne alıp çıkabilirler. Utanmazlar, vicdansızlar. Ayıp olsun size. Yığın, haramınız olsun. Ben size bizden de Allah'tan onu arz edirəm ki, pikilsin balalarınız, nazirden tutmuş, prezidentten tutmuş, deputatdan, hamısından tutmuş, oranın da başında qara kələyi olsun. Qoy görsün ki, yazı kasıların balaları 19-20 yaşında hamısı torpağın altına geldi. Siz de göz yaşlı kalın. Biraz zulüm vermeyin. Ben bu kadar. Sizin daha çok benim sözüm yoktu. Çok sağ olun. Sizinle TTV kanalının əməkdaşı Gülnara Ərəqızı idi. Çok sağ olun. Hörmətli olun.